Saatın yenilənən məlumatları ASTV Xəbərin 16 buraxılışında. Xoş gördük, anonslar. Azərbaycan hökuməti gələn həftə Milli Məclisdə hesabat verəcək. Rusiya növbəti dəfə Ukraynaya kütləvi dron və raket zərbələri indirdi. Enerji və mülki infrastruktur obyektlərinə ziyan dəydi. Dağıntılar və xəsarət alanlar var. Paris vağzalında həyəcanlı anlar yaşandı. İkinci Dünya müharibəsindən qalan bombanın aşkarlanması səbəbindən qatarların hərəkəti dayandırıldı. Martın 8-nin hava proqnozu açıqlandı. Sabah temperatur 22 dərəcə isti olacaq. ƏDV-nin geri alınmasında çətinlik. Bəzi müəssisələr alıcılara niyə yararsız qəbzlər verir? Ətraflı iqtisadiyyat xəbərlərindən biləcəksiniz. Hökumət Milli Məclisdə hesabat verəcək. Parlamentin bugünkü plenar iclasında sədr Sahibə Qafarova bu barədə məlumat verərək bildirib ki, martın 14-də keçiriləcək iclasda hökumətin 2024-cü ilin yekunlarına dair hesabatı dinləniləcək. Parlamentin bugünkü plenar iclasında 14 məsələni müzakirə edən Milli Məclis Azərbaycanın D8-ə qoşulmasını təsdiqləyib. Parlamentdə insan hüquqları üzrə müvəkkilin illik məruzəsi də müzakirə olunub. Sonda Milli Məclis adından 1-ci vitse-prezident Mehriban Əliyevaya 8 mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə təbrik ünvanlanıb. İnsan hüquqları üzrə müvəkkilin ötən 2024-cü il üzrə fəaliyyətinə dair illik məruzəsində cəmiyyəti narahat edən ən aktual məsələlərə dair təkliflər yer alıb. Bu barədə Ombudsman Səbinə Əliyeva ASTV Xəbərə açıqlamasında bildirib. İllik məruzədə ümumilikdə 84 təklif və tövsiyələr əksini tapmışdır. Bu təklif və tövsiyələr cəmiyyətimizi narahat edən ən aktual problemləri əhatə edir. Təhsil hüququnun təmini, uşaq hüquqlarının müdafiəsi, hərbi qulluqçuların hüquqlarının təmini, miqrantların hüquqlarının müdafiəsi və digər. Hatırlatmaq istərdim ki, ümumilikdə keçən il ərzində Ombudsmanın ünvanına 29.371 müraciət daxil olmuşdur və bu müraciətlərə Konstitusiya qanununa əsasən baxılmışdır və cavablandırılmışdır. Dünya gündəmi ilə davam edirik. Rusiya növbəti dəfə Ukraynanın müxtəlif bölgələrinə kütləvi dron və raket zərbələri indirib. Nəticədə enerji və mülki infrastruktur obyektlərinə ziyan dəyib, dağıntılar və xəsarət alanlar var. Rusiya qüvvələri Ukraynanın Xarkov vilayətinə İskəndər ballistik raketi ilə hücum edib. Ukraynanın Fövqəladə Hallar üzrə Dövlət Xidmətinin məlumatına görə raket şəhərin Kiyevski rayonunda 3 mərtəbəli bina və mülki infrastruktur obyektinin yaxınlığına düşüb. Nəticədə 8 nəfər xəsarət alıb. 3 yaşayış binası və 4 fərdi ev, 1 uşaq bağçası, 25 qaraj və 18 avtomobilə ziyan dəyib. Gözlənilməz oldu. Şükürlər olsun ki, bizə heç nə olmadı. Mən 6:15-də yuxudan dur. Əl üzümü yumağa gedəndə zərbə endirildi. Görürsünüzmü? Heç nə yoxdur. Hər yer dağılıb. Odessada isə əsas hədəf enerji obyektləri olub. Hücum nəticəsində 2500-dən çox sakin işıqsız qalıb. Bundan əlavə Odessa ətrafında ondan çox fərdi yaşayış evi zədələnib və dağılıb. Ternopol vilayətində isə qaz nəqli şəbəkəsinə 2 raket düşüb. 4 raket hava hücumundan müdafiə sistemləri tərəfindən vurulub. Yerli icra orqanları sakinlərdən raket zərbəsinin nəticələri aradan qaldırılana qədər qaz istehlakını mümkün qədər məhdudlaşdırmağı xahiş edib. Ümumilikdə kütləvi hücum zamanı Rusiya Ukraynaya qarşı 67 raket və 194 pilotsuz uçuş aparatından istifadə edib. İlk dəfə olaraq ötən ay Ukrayna silahlı qüvvələrinə təhvil verilən Fransanın Miraj 2000 qırıcıları hücumun dəf edilməsində iştirak edib. Xavər Əliyeva, Fərda Abbasova, ASTV Xəbər. Yaxın Şərqdə gərginliyi artır. Suriyanın Lazqiya vilayətində təhlükəsizlik qüvvələri ilə devrilmiş prezident Bəşər Əsəd tərəfdarları arasında şiddətli qarşıdurmalar gedir. Suriyada İnsan Hüquqlarının Müşahidəsi qrupunun yaydığı məlumata görə döyüşlər nəticəsində 70 nəfər həlak olub. Onların arasında təhlükəsizlik xidmətinin əməkdaşları, Əsədə yaxın döyüşçülərlə yanaşı dinc sakinlər də var. Silahlı qarşıdurma zamanı onlarla insanın yaralandığı və əsir düşdüyü bildirilir. Əməliyyatlarla əlaqədar Lazqiyədə müvəqqəti komendant saatı tətbiq olunub. Dəməşqdən vilayətə əlavə qüvvələr göndərilib.
Qəzza zolağında istənilən eskalasiya orada qalan İsrailli girovların ölümünə səbəb ola bilər. Həmas hərəkatının hərbi qanadının nümayəndəsi Əbu Übeydə anklavda saxlanılan girovların hazırda sağ olduqlarına dair faktlardan danışıb. Onun sözlərinə görə Qəzza əhalisinə qarşı istənilən eskalasiya böyük ehtimalla yenə də hansısa girovun ölümünə səbəb olacaq. Hərbi əməliyyatların yenidən başlanması, mühasirə və aclıq qarşı tərəfi yalnız məyus edəcək, girovların azad edilməsinə gətirib çıxarmayacaq. Əksinə, qalan girovlar da bizim xalqımız qədər əziyyət çəkəcək deyə Übeydə əlavə edib. Cənubi Koreyanın impiçment elan edilən prezidenti Yoon Suk Yeol barəsində həbs orderi ləğv olunub. Qərar həbsin qanunsuz olduğuna dair Seul Mərkəzi Məhkəməsində qəbul edilib. Əgər prokurorluq bir həftə ərzində qərardan apellyasiya şikayəti verməsə, prezident azad ediləcək. Xatırladaq ki, 2024-cü ilin dekabrında prezidentin hərbi vəziyyət elan etməsi ölkədə siyasi böhrana səbəb olub. Qərar 6 saatdan sonra ləğv olunsa da, Cənubi Koreya parlamenti Yoon Suk Yeola qarşı impiçment elan edib. Dekabrın 31-də məhkəmə konstitusiya quruluşuna qarşı qiyam işi üzrə Yoon Suk Yeolun həbs edilməsi barədə qərar çıxarıb və o yanvarın 19-unda həbs edilib. Cənubi Koreyadan daha bir xəbərimiz var. Bu ölkədə hərbi təlim zamanı bombaların səhvən yaşayış məntəqəsinə atılması etirazlara səbəb olub. Paytaxt Seulda toplaşan fəallar insidentin xüsusilə Şimali Koreya ilə sərhəd yaxınlığında baş verməsindən narahatlıqlarını bildiriblər. Onlar insanların həyatının təhlükə altında olduğunu əsas gətirərək təlimlərin dayandırılmasını tələb ediblər. Sözü gedən insident martın 6-sında Pocheon şəhərində baş verib. 2 qırıcı təyyarə səhvən poligonun hüdudlarından kənara yaşayış məntəqəsinə 8 bomba atıb. Hadisə nəticəsində 15 mülki şəxs və 14 əskər yaralanıb. Ölkə rəsmiləri döyüş atışlı təlimləri müvəqqəti olaraq dayandırsa da, bu qərar martın 10-una planlaşdırılan Cənubi Koreya ABŞ hərbi təlimlərinə şamil edilmir. Parisdə 2-ci Dünya müharibəsindən qalan bomba aşkarlanıb. Gardinor stansiyası yaxınlığında təmir işləri aparılarkən tapılan partlamamış sursat səbəbindən qatarların hərəkəti dayandırılıb. Müvafiq qərar Parisin polisinin müraciəti əsasında qəbul olunub. Qatarların hərəkəti bombanın zərərsizləşdirilməsi əməliyyatı başa çatandan sonra bərpa olunacaq. Gardinor vağzalı Fransanın şimalından Brüssel və Niderland kimi beynəlxalq istiqamətlərə, həmçinin Parisin əsas hava limanı və bir çox regional istiqamətlərə xidmət göstərən böyük tranzit qovşağıdır. Daha bir kosmik sınaq uğursuzluqla nəticələnib. SpaceX şirkətinə məxsus Starship gəmisi ardıcıl ikinci dəfə sınaq zamanı partlayıb. Hadisə buraxılışdan təxminən 10 dəqiqə sonra olub. 150 km hündürlükdə reaktiv daşıyıcıdan ayrılan kosmik gəmi xaotik şəkildə fırlanmağa başlayıb, ondan qığılcımlar çıxıb. Daha sonra gəmi ilə əlaqə kəsilib. SpaceX şirkəti qəzanın səbəbini araşdırmaq üçün son buraxılışı təhlil edəcəklərini açıqlayıb. İlkin ehtimala görə partlayış bir neçə mühərrikin itirilməsindən sonra baş verib. ABŞ Federal Aviasiya Administrasiyası Florida ştatının bir neçə hava limanında Starship gəmisinin qalıqlarının düşmə təhlükəsi ilə əlaqədar uçuşlara müvəqqəti məhdudiyyətlər tətbiq etmək qərarına gəlsə də, daha sonra məhdudiyyətlər aradan qaldırılıb. SpaceX-in qurucusu Elon Musk hələlik uğursuz sınaqla bağlı şərh verməyib. İspaniyanın şərqində leysan daşqına səbəb olub. Kataloniya, Valensiya və Mursiya bölgələrində narıncı həyəcan xəbərdarlığı elan edilib. Mursiyada məktəblərdən şagirdlər təxliyə edilib, avtomobil yolları bağlanıb, bəzi yerlərə 12 saat ərzində 120 mm yağıntı düşüb. Küçələr su altında qalıb. Xatırladaq ki, ötən ilin oktyabrında Valensiyada dağıdıcı daşqınlar 220-dən çox insanın həyatına son qoymuşdu.
Hazırda dünyada 300 milyondan çox insanın təcili humanitar yardıma ehtiyacı var. Bu barədə BMT məlumat yayıb. Təşkilatın açıqlamasına görə Fövqəladə Fondun ayırdığı 110 milyon dolların 1/3 Sudanı və Çadı dəstəkləyəcək. Vəsait həmçinin Əfqanistan, Mərkəzi Afrika Respublikası, Honduras, Mavritaniya, Niger, Somali, Venezuela və Zambiyada humanitar fəlakət bölgələrinə yönəldiləcək. Vəsaitin bir hissəsi isə iqlim problemlərindən qorumaq təşəbbüslərinə xərclənəcək. Bakının bəzi yerlərində su kəsilib. Səbəb isə Xocasən-Biləcəri xəttində baş verən qəzadır. İri şəhərlərin Birləşmiş Su Təchizatı xidmətindən bildirilib ki, qəzanın həcmi böyükdür. Xocasən və Biləcəri qəsəbələri ərazisindən keçən magistral xəttdə baş verən qəzanın aradan qaldırılması zamanı problem daha geniş miqyas alıb. Təmir işləri martın 8-nədək davam edəcək. Bu müddətdə isə 9 mikrorayonda, həmçinin Varovski qəsəbəsi və Nərimanov rayonunun bir hissəsində suyun verilməsində fasilə yaranıb. Sabah gün ərzində suyun əvvəlki rejimlə verilməsi mərhələli şəkildə həyata keçiriləcək. İrandan küllü miqdarda narkotik vasitənin Azərbaycana keçirilməsinin qarşısı alınıb. Bu barədə Dövlət Sərhəd Xidməti məlumat yayıb. Bildirilib ki, martın 5-də saat 20:55-də Göytəpə Sərhəd Dəstəsinin xidməti ərazisində ümumi çəkisi 42 kiloqram, 950 qram narkotik vasitə və 100 ədəd narkotik tərkibli metadon həbinin qaçaqmalçılıq yolu ilə keçirilməsinə cəhd edilib. Lakin dövlət sərhədinin etibarlı mühafizəsinin təmin edilməsi, qaçaqmalçılıq və narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı keçirilən sərhəd axtarışı və əməliyyat tədbirləri nəticəsində bunun qarşısı alınıb. Fakt üzrə əməliyyat istintaq tədbirləri davam etdirilir. Həmkarlar İttifaqları Konfederasiyası 8 mart Beynəlxalq Qadınlar Günü münasibətilə Muğamın Sehirli Dünyası adlı konsert proqramı təşkil edib. Tədbirdə dövlət qurumlarında rəhbər vəzifələrdə çalışan qadınlar, Milli Məclisin deputatları və Həmkarlar İttifaqları sisteminin qadın əməkdaşları iştirak ediblər. Azərbaycanın dövlətçilik tarixində milli mənəvi dəyərlərin qorunmasında, ana dilinin zənginləşməsində, ədəbiyyat və mədəniyyətin inkişafında qadınların rolundan danışılıb. Birinci vitse-prezident Mehriban Əliyevanın humanitar və mədəni missiyası xüsusi rol alıb və fəaliyyətindən bəhs edən video çarx nümayiş olunub. İştirakçılara həmçinin Həmkarlar İttifaqları sistemində aparılan islahatlar, tətbiq olunan yeniliklər, layihələr haqqında məlumat verilib. Eyni zamanda layiqli əmək səfirləri layihəsinin təqdimatı olub. Tədbir bədii hissə ilə davam edib. Zaqatala və Balakəndəki qadın kooperativlərində hazırlanan məhsullar Türkiyədə də satıla bilər. Bu məsələ Türkiyəli qadınlarla görüşdə müzakirə edilib. Təfərrüatlar süjetimizdə. Türkiyədən gələn qadın kooperativlərinin nümayəndələrinə Azərbaycanın milli musiqiləri və milli mətbəx nümunələri təqdim edilir. Türkiyənin Balıkəsir şəhərində fəaliyyət göstərən Gönən Kooperativinin üzvlərinin ölkəmizə səfərlərinin Novruz ərəfəsinə son çərşənbələrin qeyd olunduğu günlərə təsadüf etməsi qadınların görüşünə bayram ovqatı da qatıb. Amma əsas məqsəd Zaqatala və Balakəndə qurulan kənd qadın kooperativləri ilə əlaqə qurmaq, təcrübə mübadiləsi aparmaqdır. Bu Azerbaycan'daki kurduğumuz ilişkiler, kooperatifler arasındaki iletişimler devam etsin. Karşılıklı alışverişler olsun. Onlardan biz öğrenelim, bizlerden tecrübeler onlar alsınlar ve bu birliktelik devam etsin, gitsin istiyoruz. Bizim kooperatifteki faaliyetlerimiz daha farklı. Burada arkadaşlarımız yine böyle meyve kuruları, hamur işleri ya da diğer etkinliklerde çalışmışlar ve çok takdir ediyorum. 2019-cu ildən indiyə qədər ölkəmizin 23 rayonunda 680 qadını əhatə edən 50 qrup və 12 kooperativ qurulub. Onların fəaliyyəti isə əsasən heyvandarlıq, quşçuluq, arıçılıq, meyvə qurutma və konservləşdirmə sahələrini əhatə edir. Qonşuluqda olan, qohumlarda olan, həmən sahədə bitkiləri olan, istəyir meyvə mürəbbə ilə bağlı, istəyir meyvə qurutma ilə bağlı, meyvələ bağları olan xanımları cəlb elədik. Artıq onların xurmaları 20 qəpiyə satılmır, onlar onu qurudurlar, qurudaraq kilosunu 11 manatdan satırlar. Biz onun mürəbbəsini hazırlayırıq.
İstehsal olunan məhsullar əsasən daxili bazara çıxarılır, amma ixrac potensialı da var. Türkiyəli qadınlarla görüşdə bu məsələ də müzakirə edilib. Bugün bizim Türkiyədən gəlmiş dostlarımız da bildirdilər ki, onlar çox məmnuniyyətlə bizim qadın kooperativlərinin məhsullarını alıb Türkiyədə onun satışını təşkil edə bilərlər. Amma bunun üçün bizim qadın kooperativlərinə birinci dəstək lazımdır, resurs lazımdır. Azərbaycan Kənd Qadınları Assosiasiyası gələcəkdə Türkiyənin Bursa, Qəhrəmanmaraş və Sinop əyalətlərindən olan qadın korporativləri ilə də əməkdaşlıq etməyi planlaşdırır. Nigar Davudova, Vüqar Mirzəyev, Çinarə Qambayeva, ASTV xəbər. Beynəlxalq Qadınlar Günü ilə əlaqədar bugün qısaldılmış iş günüdür. Əmək Məcəlləsinə əsasən bayram qabağı, səs vermə və ümumxalq hüzün günü ərəfəsində iş günləri 1 saat qısaldılır. Həmçinin martın 19-u da Novruz bayramı münasibəti ilə qısaldılmış iş günü olacaq. Nazirlər Kabinetinin qərarına əsasən bu ilin 27 və 28 mart iş günləri 10 mart və 1 aprel tarixlərinə dəyişdirilib. Bu dəyişiklik iş və istirahət günlərinin ardıcıllığını təmin etmək məqsədini daşıyır. Qeyd edək ki, 8 mart Beynəlxalq Qadınlar Günü, 20-24 mart Novruz bayramı, 30 və 31 mart isə Ramazan bayramıdır. Hava haqqında məlumata nəzər salaq. Sabah Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər bəzi yerlərdə zəif duman müşahidə ediləcək. 18 dərəcə isti olacaq. Bölgələrdə də yağmursuz hava gözlənilir. Bəzi yerlərdə duman olacaq. Şərq küləyi əsəcək, temperatur 22 dərəcəyə qədər yüksələcək. Cənub bölgəsinə Salyan şəhərindən keçən köhnə yolla gedənlər hazırda istifadə olunmayan dəmir konstruksiyalı körpünü yəqin ki görüblər. Vaxtilə ölkəmizin ən möhkəm və etibarlı körpülərindən biri olub bu körpü. Artıq tarixə çevrilən həmin körpü necə tikilib, giriş və çıxışında qoyulan şir heykəlləri niyə götürülüb? Bütün bunları süjetimizdən biləcəyik. Məşhur Salyan körpüsü. Bu rayonun simvollarından biri. Üzərindən milyonlarla insanın və avtomobilin keçdiyi bu körpü Kür çayının iki sahilini birləşdirməklə yanaşı, həm də bu günümüzü ötən əsrin 40-cı illərinə bağlayır. Körpü məhz həmin illərdə tikilib. Bugün Kür qırağında başqa bir aləm vardır. Hamıda şadlıq, fərə və ruh yüksəkliyi hiss olunurdu. Kür çayı üzərində yeni körpü salınmışdır. Alman hərbi əsirləri tərəfindən inşa edilib. Körpünün tikintisində Alman hərbi əsiri, Bavariyada körpü mühəndisliyi ixtisasını qazanmış Alfred Riskop'un Alman hərbi zabiti Alfred Riskop'un layihəsi əsasında bu körpü Sovet demək mühəndislərinin iştirakı ilə inşa edilib. Körpünün tikintisinə Uzaq Şərq Körpü Tikintisi İdarəsinin rəisi Mayor Florov rəhbərlik eləyib. Uzunluğu 350, eni 7 metr olan körpü 6 dayaq üzərində dəmir konstruksiyalardan qurulub. Tikinti işləri 1946-cı ilin may ayında başa çatdırılıb. Aşağıda inşaatçılar adından Zabit Tarnopolski, zəhmətkeşlər adından müəllimə Safura Quliyeva və ordenli ayır Süleyman Rüstəm çıxış etdilər. Körpü tikilərkən onun giriş və çıxış hissəsində 2 cüt şir heykəli də qoyulub. Bu da körpüyə bir qədər də möhtəşəmlik gətirirmiş. Həmin şirlər təxminən 20 ildən sonra buradan götürülüb. Səbəbkar da o zamanlar SSR rəhbərliyində təmsil olunan erməni Mikayandı. 1965-ci ildə SSR Ali Soveti Rəyasət Heyətinin sədri üzləniraq Anastasi Mikayan buradan İrana rəsmi səfərə gedəndə bu şirləri görmüş və göstəriş vermişdi ki, mən qaydanda bu şirlər burada qalmayacaq. Güya bu şirlər İran İslam dövlətinin, o vaxt İslam dövləti dövr idi, onda hələ şahlıq rejimi idi. Güya İran dövlətinin rəsmi simvollarından biridir, ona görə də burada qala bilməz. Əslində şir güc, qüvvət rəmzidir, körpüyə biraz da sambal verirdi. Ağır tonnajlı yük avtomobillərinin intensiv hərəkəti nəticəsində yararsız hala düşən körpünün əvəzinə 1992-ci ildə yenisi tikilib.
Salyanlılar Körpə körpünün də tarixin bir parçası kimi bundan sonra da saxlanılmasının tərəfdarıdırlar. O ki qaldı şirlərə, 1992-ci ildə tikilən körpünün də girişində və çıxışında şir heykəlləri var. Amma onlar 1965-ci ildə götürülən şirlər deyil. Şahin Həsənov, Elnur Orucov, AzTV xəbər. Prezident İlham Əliyev Bərdə rayonunun Əmirli, Xanağalı, Uğurbəyli və Alpoud, Qarayüsifli, Tumaslı avtomobil yollarının əsaslı təmiri ilə bağlı sərəncam imzalayıb. Sərəncama əsasən 15 min nəfər əhalinin yaşadığı 11 yaşayış məntəqəsini birləşdirən bu avtomobil yollarının əsaslı təmirinə ilkin olaraq 1 milyon 500 min manat ayrılıb.